Vizesiz. Eğer özlü pis serirse yukarı kalkma küme edebilirim. Vize ölçsem yanımda yerleşebilirsiniz. Yok sağ ol. Başkalarının plekelerinde oturmaya adet edememişim. Elbette düz deyiz. Ancak bizi de geri ayak saklasaydınız. Burada niye oturdum başsalardım. Bak o aloyalı yeri görürsünüz. Ne şey gelir. Çok vaxt buradan ayaq saxlamamış gedə bilmirəm. Sizin xalanızın evində də xoş ətir var. Ancaq bu aloya elə qəşə təmizlənib, elə qəşə silinib ki, ışım ışım ışıldayır. Adam heç ona əl vurmağa qıymır. Bu, fanatik təmizliyindən xəbər verir. Qapının o tərəfi gül kimi cənnət olmalıdır. Orada ən cüzi adətlərə sadiqliklə insanı dəhşətə gətirən dar düşüncə yaşayır. Xahiş edirəm, elə düşünməyin ki, mən onları lağa qoyuram. İndi mən yetim yalqız olmağıma baxmayaraq, mən də hansı anam balasıyam. Mənim də anam dar düşüncəli fanatik olub. Bu olaydan elə gözəl iyi gəlir ki, mənə həmin günləri xatırladır. Hərdən sevinirəm ki, nə yaxşı bu varmış. Siz hiss eləmirsiniz? Tərtəmiz yuyulmuş yarpaq ətri. İşdən gəlirsiniz? Bəli. Xalanız demişdi ki, siz jurnalistsiniz. Mənə elə gəlir ki, siz də kitablarla maraqlanırsınız. Səhər qəzetdə belə bir cümlə rastıma gəldi. Adamlar öyrənənə kimi üzmək istəmir. Əlbəttə istəmirlər. Çünki onlar suyun yox, torpağın üstündə yaşamaq üçün yaranıblar. Düzdür, çoxlar bu haqda düşünməkdə istəmirlər. Çünki onlar düşünmək üçün yox, yaşamaq üçün yaranıblar. Kim düşünməyi əsas vəzifə hesab edirsə, o bu sahədə uzağa gedə bilər. Lakin xəbər olmaz ki, südlə qurunu qarışdırıb, nəvəsi boğulacaq.